Bu həftə ölkə paytaxtında baş verən ən xoşa gəlməz hadisələrdən biri də başı bəlalı özü var adı yox qəsəbəsində Suraxanı rayon icra hakimiyyətinin vətəndaşlara qarşı illərlə davam edən növbəti bir qanunsuz hərəkəti və özbaşınalığı oldu. Gördüyünüz bu ərazi binə safxoz ərazisidir. Ona görə bu ərazini özü var adı yox qəsəbəsi adlandırırıq ki, bu ərazinin bir deyil bir neçə sahibi var. Bir hissəsi Xəzər rayon icra hakimiyyətinin, digər hissəsi isə Suraxanı rayon icra hakimiyyətinin tabiliyindədir. İnsanlara zülm edən isə əsasən Suraxanı rayon icra hakimiyyətinin nümayəndələri olan Vüsal, Səfa və Rövşən adlı qolçumaqlardır ki, ərazidə yaşayan insanlar bu adı çəkilən şəxslərin zülmündən boğaza yığılıblar. Bu əraziyə diqqətlə nəzər yetirin. Gördüyünüz bu ərazi Abşeron kənd təsərrüfatı məhsulları istehsalı müəssisəsinin qanuni ərazisidir. Bu ərazidə əvvəldən hovuzlar yerləşib. Həmin hovuzları torpaq dəllalları ayrı-ayrı vətəndaşlara sataraq Suraxanı rayon icra hakimiyyətinin bəzi məsul şəxslərinin köməkliyi ilə bax belə bir şəhərciyə çeviriblər. Bu ərazidə heç bir vətəndaş icra hakimiyyətinin razılığı olmadan ev inşa edə bilməz. Buna bariz olan nümunəni birazdan kadrlardan görəcəksiniz. Bəs necə oldu ki, bu ərazilər indi şəhərciyə dönüb? Əgər tikili qanunsuz tikili hesab olunursa, hansı əsasla icra hakimiyyəti bu ərazilərdə tikintiyə icazə verməklə belə bir şəhərci salıblar? Dindirdiyimiz bu nümayəndələrin zülmünə qərq olan vətəndaşlar onlardan tikintiyə icazə müqabilində pul tələb olunduğunu deyirlər. Ən pisi odur ki, bu vətəndaşların bəziləri hətta istədikləri pul məbləğini verdikləri halda tikililərinin uçurdulduğunu deyirlər. Gördüyünüz bu xanım Azərbaycan vətəndaşıdır. Yaşadığı evdən də bu ailənin nə qədər kasıb olduğu gözlə görünür. Gəlin birlikdə dinləyək, görək xanım bizə nə danışacaq. Buyurun xanımınız təqdim edin. Amir, nə işin buranı sökmüşsün? Zəhər səhər 3-4 dənə maşın gəldi, xarab elədi. Mən nə edeyim bunun üçün? Hansı qurumun nümayəndələridir? Bilmədim, bir dənə ekskavator idi, 4 dənə maşın gəldi, xarab elədi. Bir dənə biz də bir dənə çörək, bir dənə daşa veririk. Papam gücünü aldı, gücünü aldı, tökdü, düzəltdi, getdi. Bizə də bir dənə papamız baxır, biz harada işləyər. Nə bir dənə pulu yoxdur, nə bir şey. Bizdən gücünə bu deyil. Çox sağ olun, amir. Onlar köməyi sağlar. Ancaq məni sağlar. Burada bağlı şahit eləmişsiniz sanırım. Yox, bu gün sözləyir. Başa verin, bu gün sözləyir. Bu gün 4 dənə maşin, manacan maşin, bir dənə ekspat. Gəldi, o tərəf xaraba eləyə gəldi. Hanım, pul vermişsiniz? Papam vermişdi. Nə qədər? Bilmədim, papam verir. Bunu böyükən papam dedi, verirdim, bana mən çıxdım, gəldim. Heç nə bilmədim, amma xəbəriniz olmadan söküblər də? Hə, xəbərimiz olmadı. Bir dənə mən mamamla danışırdım, mamam papam divadır gəkəndə, derikdən. Bir dənə gəldim, gördüm, maşın ekskavator girdi, oradan xaraba eləyədi, çıxdı, getdi, mən neyim? Biz dənə qəribə uşağıyıq, bir dənə çörəyim, bir dənə daşa veririk, alırıq, biz neyinək burada? Bəli, əziz izləyicilər, xanımı dinlədiniz. Xanım deyir ki, atam bizi saxlayır və atam sözü gedən şəxslərin böyüklərinə pul verib, lakin pul almalarına baxmayaraq tikilini uçurdublar. Digər müsahibimiz isə dediyinə görə şəhid ailəsidir. Biz şəhid ailəsi olaraq deyil, ən əsası Azərbaycan vətəndaşı olaraq bu xanıma qarşı olunan qanunsuz hərəkətləri şərh edəcəyik. Əvvəlcə gəlin baş verənləri bu xanımın öz dilindən eşidək. Mən qaçqın adamım, valla prezidentim mən altmışım, mən çörək verir, mən onunla dolanıram. Yoldaşım yox, uşağım yox, tək qadına, mən neyiniyim acaba? Bununla bağlı şikayət eləmişsiniz xanım? Bununla bağlı şikayət eləmişim, buranın Saskovsu gəlmişdi, ona dedim ki, prezidentim mən vəzqə verir, burada mən 60 mən çörək pulu verir, mən onunla... Neyiniyim axı, sən gəlmiş traktoru verir, bu boyu deyə bu çördür, deyiniz ən yerə. Hansı qurumdan sökmüşsün evinizi? Valla bilmirəm, deyəri icra gəlb eləyim. Mən xəbər yoxdur, gəldim bizə çürüb getmə. Heç nə bilmirəm, məni başa salsın, mən ki, xanım, bu bel olmalıdır, bu bel olmalıdır. Mən qaçqın adamım, valla panikdə işləyirəm 10 gün, 11 mən çörək bulardım. Mən ondan onlara nə verim, özüm nə eləyim. Kredi götürmüşəm, gəlsinlər vursunlar, banka görsünlər milyonla kredi götürüb buranı deymişəm. Mən deyinim, onu necə verərəm, burada oturdum dökürlər yerə. Yəsə xəbərdarlıq olunmadan sökür, deməyəm. Mən xəbərdarlıqsa deyək nə olub, gəlib sökürlər. Sıraqanı gəlib, ona verirəm, o gedir. Sonra deyib, Xəzərdən gəlmişəm, mən kimə verim bunu, dükümə zəhər ki,
deyim gəl, mən deyim, bəcə mənim orada uşağım yatıb, bəcə koca yatıb, çaban yatıb, pəncərəsi qapısı qoyulmuş yerdir, niyə sökürsən ağa? Gəldin ki, xanım, sən cərməliyiblər, mən də deyim, gedin cərməm ödəyim, elə şey, elə şey, Allah, sözü dökürlər hamısın yerine. Yəni, Suraxan rayonundan başqa deyəcək qurumlardır sən. Gəlir, deyirəm, ay qardaşa, deyir, bura biz baxırıq. Xəzər deyir, mən baxıram, Suraxanı kimdir, Suraxanıya gəlir, ona versin, deyir. Suraxı Xəzər kimdir, mən baxıram, indi onun hansına baxaq. Siz nə qədər ödəniş verirsiniz onlara? Mən onlara hansı ödəniş vermişəm, biri gəlmişdim 07, ona verdim, sonra getdi. Nə deyir, orada qapısına getdim ki, mənə haradır, icra haradır, icranın mənə yerini görsədin. Mən gedim də tək qadınam, bilmirəm, hara getmək lazımdır, nədir. Mən nə biləm, getdiyim panikdə gəldiyim, özüm də lagerdə qalıram, o Mərdəkan lagerlərində. Mən də oradan hara gedim, valla yerim buz kimi pedonizdə qalmışam, gedib çəkib baxarsınız ki, mən orada necə yaşayacaq. O pul verdiyiniz qurum hansı ərazi nümayəndəsi idi? Deyir, buranın, bilmirəm. Suraxan rayonu? Hə. Gəlsin, gəlsin. Belə deyir. Belə, gedib, o tərəfə gəlir, o deyir pul verir, bu deyir pul verir. Kimə verim onu, mən tökün məsələ bilmirəm. Polis gəldi, polisə mən pul vermədim, yalan deyərim. Gəldi, bəsi qəmi çəkdi, dedi, ay, yəbiyom, gedib, onlarla danışaram, belə elə. Gedərəm, sonra gedərəm, indi gedim ki, mal zəng gəlir ki, mən panikdə işləyirəm, mən işləyim ki, bunu gəlir, gedim ki, traktor gedir, verir, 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 Nəticəsi olmadı, nəticəsi. Nəticəsi olsa bir şey olardan deyilər, nəticəsi budur. Valla, mən elə şey elə bilmirəm, Allahım da dünyədə tək qadına. Məsələ, bak, gedir, o qaçqınlar məhləsinin ki, evində yaşayıram, hara gedim. Əgər prezidentim buna razılaşırsa, Azərbaycanı tərk edin, çıxım gedim. Valla, bir dənə ona qalım. Bundan artı mən prezidentimdən heç bir xayiş elə bilmirəm. Bir dənə prezidentimdən onu xayiş edirəm ki, mənə bax, bu bir sot yarımdır, bir sot da deyil. Buna icazə versin, bu bir otağı, iki otağı tikin mən girim için. Bir dənə prezidentimdən onu xayiş edirəm. Özüm də valla xəstəyəm. Qaraciyər xəstəsiyəm. Hələ gedirəm, hələ bir boyda bir resep yazıb, düşmüşəm onun dağına, 11 manata panikləzdə işləyirəm. İcazə mənə ona verdirsin ki, mən buranı tikim girim için. Bir dənə onu xayiş edirəm prezidentimdən. Eşitdiyiniz kimi xanım bu sökülən tikiliyə görə pul verdiyini iddia edir. Amma xanım başa düşə bilmir ki, pul verdiyi halda nəyə görə icra hakimiyyətinin nümayəndələri daxili təmir işləri istisna olmaqla artıq hazır vəziyyətdə olan bu tikilini söküblər. Digər müsahibimiz isə ikinci qrup Qarabağ əlilidir. Qarabağ əlilinə məxs olan tikilini isə icra nümayəndələri bu dəfə kökündən traktorla silib süpürüblər. Sözümüzün əvvəlində icra hakimiyyətinin zülmündən boğaza yığılan vətəndaşlar dedik. Təqdim olunan kadrlar bizim yanılmadığımızı təsdiq edir. Qanında Azərbaycanlı qanı olan vətənini, millətini sevən hər bir kəsin ürəyində Allah rəhmi var. Amma görünən odur ki, vətəndaşları dinləmədən, xəbərdar etmədən, balalarının ağzından çörəyini kəsib onlara yaşayış yeri bəxş etmək istəyən bu ailələr zülümlə, bəziləri isə kredit götürmək yolu ilə xərç çəkib özlərinə bir daxma tikib, yaşamaq arzularını ürəklərində qoyan Suraxanı rayon icra hakimiyyətinin adı çəkilən nümayəndələri ən azından Azərbaycan vətəndaşına etdikləri saymamazlıq və hörmətsizliyə görə onlardan üzr istəyib, tutduqları vəzifələri xalqın yanında olan insaflı, milləti sevən birinə həvala etməlidirlər. Bu yol onlar üçün ən doğru yol olardı. Əks halda inanırıq ki, daim xalqın yanında olan, məmurları mütəmadi xəbərdar edən Azərbaycan Prezidenti bu zülümkarların cavabını tezliklə verəcək. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyorlar. Hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin
hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm, görməyəndə də tədbirləri görürəm. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var, bunlar aradan götürülməlidir. Hər bir dövlət məmuru öz vəzifə borcunu şərəflə yerinə yetirməlidir, insanlara qulluq etməlidir və təvəzzükar olmalıdır. Prezident İlham Əliyev hər dəfə müşavirələrində hər bir məmur bilməlidir ki, onlar xalqın xidmətçiləridir, vətəndaşlar təhdid edilməməli, incidilməməlidir mesajı verməklə əslində məmurlara əməllərinə görə cavab verəcəklərindən xəbərdar edir. Lakin görünən budur ki, Suraxanı rayon icra hakimiyyətində dəyişən bir şey yoxdur. İllərlə davam etdirdikləri zülmkarlığı və özbaşınalığı bu gün də davam etdirməkdə israrlıdırlar. Cənab prezidentin mesajları hələ ki bu məmurlara çatmır. Azərbaycan prezidentinin və birinci vitse prezidentin əlil və şəhid ailələrinə, sadə Azərbaycan vətəndaşlarına göstərdikləri hörmət və qayğı bu məmurlar üçün bir nümunə olduğu halda onlar nümunə belə götürmürlər. Çünki onların başı belə nəzarətsiz ərazilərdə məskunlaşan insanlara zülm etməklə qazanc əldə etməyə qarışıb və adı çəkilən məmurlar bu qanunsuz hərəkətləri ilə vətəndaş-dövlət münasibətlərinə kölgə salırlar. Onların bu qanunsuz əməlləri vətəndaşları öz rəhbərlərindən narazı salmağa xidmət edir. Suraxanı rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da nəticəsi olmadı. Salam, mələyküm xanım. Əlikmə, salam. Suraxanın rayon icra hakimiyyəti mi demək? Yox, evdir. Evdir? Evet. Suraxanın icra hakimiyyəti, buyurun. Salam, mələyküm, məllim. Salam. Bizdə saat 1-ə qədərdir, məllim, iş vaxtı. Saat 1-ə qədərdir, eləmi? Bəli. Qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Ümid TV Azərbaycan kanalı olaraq bundan sonra da bu ərazini diqqətdə saxlayacaq və bu ərazidə insanlara qarşı qanunsuz hərəkət edənlərin qanunsuz əməllərini işıqlandırmaqla Azərbaycan prezidentini məlumatlandırmağa çalışacaq. Səbuhi Eltonlu, İlqam Cəbiyev, Müqabil Hüseyin, Ümid TV xəbər.